Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmişsiniz. Bugün sizlərlə nişan şokoladı və eyni dizaynda qutu bəzəyəcəyik. Belə qutular satışda hazır formada var. Bəzəmək üçün bizə atlas lentlər lazım olacaq. Bənövşəyi rəngdə eni 2 cm-dir. Mavi rəngdə eni 1 cm-dir və yenə bənövşəyi lent eni 5 cm-dir. Tovuz quşu lələkləri lazım olacaq və bantikimizin ortasına yerləşdirmək üçün damla qaşlardan istifadə edəcəyik. Şokoladı alarkən kənar hissələrinin yazılı olmamasına diqqət yetirin və calağı üst hissəyə salacağım ki, bantikin altında qalsın, alt hissəsi də səliqəli olsun. Enli lentimizdən isə bantik hazırlamaq üçün 18 cm kəsəcəm. Lentin uç hissələrinin haça olması üçün üst-üstə qatdalayıb bu formada kəsirik. Şokoladımız hazırdır. Bu formada da saxlaya bilərsiniz. Mən istəyirəm ki, kənarından belə metrə ilə satılan cərgə qaşdan da yapışdırım. Şokoladımız tam hazırdır. İndi isə qutunu bəzəməyə başlaya bilərik. Əvvəlcə kənarından 2 cm-li lentdən yapışdıracağım. Mavi lenti isə bənövşəyi lentin biraz üzərindən yapışdıracağım. Tam qutunun üzərini tutmağını istəmirəm. Ona görə də mavi lentin bir hissəsini bənövşəyi lentin üzərindən, digər hissəsini isə qutunun üzərinə yapışdıracağım bu formada. Lentləri kəsdiyimiz calaq hissəni isə istəyirəm ki, qaşla örtüm. Qutumuzun üzərinə bantik hazırlayacaq. Eyni şokoladın üzərindəki dizaynda bantik hazırlayırıq. Və qapağın bir tərəfindən yapışdıracağım. Tam ortasından deyil. Qutumuz da artıq tam hazırdır. Ümid edirəm, sizlərin də xoşuna gəldi. Əgər çox sayda şokolad hazırlamaq istəyirsinizsə, yarısını şokolad formasında və yarısını qutuya yerləşdirib fərqli görünüş əldə edə bilərsiniz. Sağ olun, növbəti videolarda görüşənə dək.